Mənim yorumlarımda yazırlar ki, İlqar Mikayıloğlu Nahidin ögey atasıdır. Burada nə var ki, bunu deyirlər. Yox, qoyun mən bunu deyim. Qoyun mən bunu deyim, xahiş edirəm. Qoyun, mən bunun açıqlamasını verim. Cəmaata da maraqlıdırsa. Bioloji ata olmaq çox asan bir şeydir. Bunu itdə bacarır, pişikdə bacarır. Bütün, yəni canı olan hər bir şey bacarır. Burada belə bir bioloji ata olmağa nə var ki? Ata ona deyərəm ki, o oğulu bu cür gətirsin, böyütsün, onun arxasında dursun, insanların ona qarşı sevgisini yaratsın, onun bütün qayğısına qalsın, ona dəstək olsun, ona atalıq nədir onu başa salsın. Yəni burada bioloji yox, insani keyfiyyətlərdən gedir söhbət. İnsani keyfiyyəti olan insan da atalığa layiq insandır. Və İlqar müəllim də belə deyim, 4 oğul atasıdır. 4'ünü də bir-birindən ayırmayan atadır. Ona görə də istər Mikayılı, istər Cahandırı, istər Ceyhunu, istər də ən şirin məni. Heç birimiz deyə bilmərik ki, İlqar müəllim Amma bu demək deyil ki, sən balla